BYD sürürsənsə, videoya axıracan bax. Changan 15 avtomobili sürənlər bu işarə kimlərə tanışdır? Bax, burada akkumulyator işarəsi yanır. Burada nida işarəsi düşür. Maşın sahibi yanımıza yaxınlaşıb. Bu BYD-in avtomobilin yiyəsidir. Destroyer 05 özü düşmək istəmir. Ağsaqqaldır. Səsi düşəcək və maşında problemləri edir. Əmi, salam. Aleyküm salam qardaşım. Xoş gördük, xoş gəlmisən. Sağ ol. Danış, Xoş, nə xoş vaxtdan gününüzə problemi görə. var, necə olub? Bir ayda bunun problemi var. Hər yerə getmişəm. Heç kim əlac tapmadı. Həqiqət sözü. Bəli. Deməli gəldim Tural ustanın yanına. Sağ olsun. Vallahi özü də bir aydır sürür. Bütün detallarını da qoydu, yoxladı. Nə Batarya qədər qiymət demişdilər sizə? 5000. Sizə qiymət 5000 demişdilər ki, 5000 xərci olacaq maşın. Elə Maşın avtomobil düzəlib. Maşın avtomobil düzəlib, bərpa olunub. Zəhmət Tural olmasa, ustanın Allah canını sağ Tural. eləsin. Aşağı bir Görsət. qiymətlə sağ olsun. Allah razı olsun. Maşın bərpası düzəlib, batarya dəyişilib, şükür Allaha. İndi bir iki detallar da, o da onlar da dəyişilib, sağ olsun. Allah razı olsun. Deməli, xeyirli uğurlu olsun. Maşında zamkaniya var idi. Batarya problemi demək olar ki, olmadı. Zamkaniya vardı maşında problem. O halla bir dənə bayaqki səhvi görsək, zəhmət olmasa. O halla kim rastlaşsa, qarşılaşsa, yenə də bax təkrar edirəm, göstərirəm sizə. Bax bu işarə düşür, akkumulyatorun işarəsi düşür. Avtomobil hazırdır. Həmid ağsaqqaldır. Mən də bir də söz deyim. Buyursun Tural ustanın yanına gəlsinlər. Sağ olsun. Ancaq bəs səbir lazımdır qardaşım. Yəni, Elektron maşınlarda gözləmək lazımdır bir balaca. Vaxt çox olur. Əmidən kənarda bir dənə servisi götür, əmi qalsın, əmini götürmə. Camaatı götür, gör nə qədər camaatın yanında danışır. Bax görürsüz, müştəri çoxdur, maşallah olsun. Əksəriyyəti də Changan avtomobillərdir. Bax Tesla da var, Changan da var, Chevrolet də var. Bu qədər camaatın yanında gedirik, qardaşlar da izləyir bizi qıraqdan. Yəni real olan nədirsə onu paylaşırıq. Okay. Can sağlığı ilə sürəsən, ağsaqqal. Can sağlığı ilə sürəsən.